Xəbərlər Dynamics Kargo şirkətinin baş sponsorluğu ilə yayımlanır. Türkiyədən daşılan bağlamalarınızı binaqa yükləşmə sahəsində 13 illik təcrübəyə sahib Dynamics-ə həvalə edin. Telefon 05717171. Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Əməkdar artist, Akademik Milli Dram Teatrının aktyoru Aslan Şirin Ankara Xəstəxanası ilə əlaqə çəkən xalq artisti Ramiz Məliklə fotosunu paylaşıb. O, fotonun şərh bölümündə yazıb: Siz mənim üçün çox önəmli birisiniz. Xətriniz əzizdir Ramiz müəllim. Nə yaxşı ki, sizi tanımışam. Allah sizə uzun ömür versin. Ramiz Məlikin xeyri çəkilməsi diqqətə çarpıb. Xatırlada ki, xalq artisti evində müalicə alır. Müdafiə Nazirliyinin mülkiyyətinə görə tutulmuş Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi General-major Nizam Məmmədov və onunla birgə ittiham olunan Vüsal Əlizadə, Cəlal Qazımov və Bayram Bayramovun cinayət hüququ üzrə məhkəmənin vaxtı məlum olub. Bakı Hərbi Məhkəməsinin hakimi Fikrat Əliyevin sədrliyi ilə keçiriləcək məhkəmənin hazırlıq iclası sentyabrın 8-nə təyin edilib. Onda qeyd edək ki, Bakı Hərbi Məhkəməsinin hakimlərinin iş yükünün ağır olması səbəbindən 128 ciltlik cinayət işi Sumqayıt Şəhər Məhkəməsinin hakimi Fikrat Əliyevin sədrliyilə araşdırılacaq. Fikrat Əliyev bununla bağlı Bakı Hərbi Məhkəməsinə ezam edilib. Qeyd edək ki, Müdafiə Nazirliyinin Maliyyə İdarəsinin rəisi general-mayor Nizam Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi polkovnik Cavaqazimov, Quru Qoşunlarının Maliyyə İdarəsinin rəisi Bayram Bayramov və Maliyyə İdarəsinin zabiti Vüsal Əlizadə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs ediliblər. Cinayət hüququdurə dövlətə dəymiş ziyanın ilkin olaraq 80 milyon manata yaxın olduğu açıqlanmışdır. Nizamülməmmədovun vəkili mətbuat açıqlamasında iş üzrə dəyən zərərin 40 milyon manat təşkil edən hissəsinin təqsirləndirilən şəxslər tərəfindən ödənildiyini bildirib. Daxili İşlər Nazirliyi Gəncədə xanım bloqerin avtoxuliqanlıq etməsi ilə bağlı görüntülərə münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımov oxuaz açıqlamasında bildirib ki, hazırda Gəncə şəhər baş polis idarəsinin Dövlət Yol Polisi şöbəsində Həmin görüntü ilə bağlı araşdırma aparılır. Tezliklə sürücü barəsində qanunun müvafiq tədbirləri görüləcək. İran'da 4.6 bal gücündə zəlzələ baş verib. Bu barədə Azad İran Telegram kanalı Tehran Universitetinin Geofizika İnstitutunun Milli Seismoqrafiya Mərkəzinə istinadla xəbər verib. Bildirilir ki, yeraltı təkanlar səhər saat 5:05-dələrində Şərqli mənada qeyd alınıb. Zəlzələnin dərinliyi 17 kilometr olub. Təbii fəlakət nəticəsində ciddi dağıntılar və zərər çəkən yoxdur. Azərbaycan ərazisində sentyabrın 3-ündə gözlənən hava proqnozu açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Buşran yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində əsasən yağmursuz olacağı gözlənilir. Vaxtın gecə və səhər bəzi yerlərdə yağış yağacağı, şimşək yağacağı ehtimalı var. Şimal-qərb küləyi esəcək. Havanın temperaturu gecə 20-24 dərəcə, gündüz 27-32 dərəcə istil olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civaüstü olacaq. Nisbi rütubət gecə 70-80%, gündüz 40-50% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə ara-bir yağış yağacağı, şimşək yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysin xarakterli intensiv olacağı, dolu düşəcək ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi, gündüz ayrı-ayrı yerlərdə rəbir güclənəcək. Havanın temperaturu gecə 18-23 dərəcə, gündüz 27-32 dərəcə, dağlarda gecə 10-15 dərəcə, gündüz 15-20 dərəcə istil olacaq. Hər günovuq haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Hüquqi baxımdan Qarabağ bölgəsində doğulmuş ermənilər Azərbaycan vətəndaşlarıdır. Lakin Qarabağ bölgəsinin Ermənistan tərəfindən işğalı zamanı İrvan aneksiyə siyasət aparıb və o, regionun demək olar ki, bütün erməni sakinlərinə qeyri-qanuni pasportlar fayd eləyib. Bu barədə Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələlər şöbəsinin müdiri Hökmat Hacıyev TRT Bürdə deyib. Onun sözlərinə görə Qarabağın erməni sakinləri Azərbaycan vətəndaşı kimi qəbul olunmaq üçün müvafiq ərizə ilə müraciət etməlidir. Bu həm də o deməkdir ki, Onlar Azərbaycan vətəndaşlığını qəbul etməklə Bakının suverenliyini və qanunlarını da tanıyırlar. Prezidentin köməkçisi diqqətə çatdırıb ki, Azərbaycan Qarabağ Ermənlərinin dil, mədəni, dini və bələdiyyə hüquqlarını təmin edəcək. Şey. Hökumət Hacıyev vurğulayıb ki, Azərbaycan müxtəlif beynəlxalq konvensiyaların, o cümlədən Avropa Şurasının Milli azlıqların müdafiəsi üzrə çərçivə konvensiyasının üzvüdür. Həbsdə olan sabiq deputat Nazim Bəydəmirlinin ittihamı ağırlaşdırılıb Qocajin bu xəbər verir ki, onun cinayət məcəlləsinin 182.2.2-ci hədəqorxu yolu ilə tələb etmə təkrar törədildikdə maddəsi ilə yenidən ittiham elan edilib. İddia olunur ki, Bəydəmirli Rusiyanın Lipets şəhərində bir nəfərdən hədəqorxu yolu ilə pul tələb edib. Xatırladaraq ki, Nazim Bəydəmirli cari ilin iyulunda həbs olunub. Belə ki, bir nəfər vətəndaş polisa müraciət edərək Bəydəmirlinin onu rüşvayədici görüntülərlə hədələyərək 50 min manat pul tələb etdiyini deyib. O bu ilin 24-də Nazim Bəydəmirliyə 10000 manat versə də sonuncu qalan məbləği vermədiyinə görə şikayətçini ailəsi ilə şantaj edərək rüsvayədici görüntüləri yayacağına bildirib. Eks deputata qarşı ilk növbədə Cinayət Məcəlləsinin 182.2.4-cü, qabaq çıxan əl biri olan bir quruş şəxs halında xeyli miqdarda hədə-qorxu ilə tələb etmə maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilib, barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. 743 nəfər təhsil verənlərin təkrar sertifikatlaşdırılmasından keçmiyib. Bu barədə Elm və Təhsil Nazirliyinin yaydığı məlumatda deyilir. Bildirilir ki, ötən il ilk dəfə təşkil olunan sertifikatlaşdırma prosesində 11211 nəfər iltihadi sinif müəllimi iştirak edib və bu prosesdə 97% davamiyyət qeyd olunub. Prosesi uğurla tamamlayaraq 5160 bal toplamış 3163 müəllimin vəzifə maşınına 35% 3050 bal toplamış 5624 müəllimin vəzifə maşınısa 10% əlavə edilib. Azərbaycanda telekommunikasiya xidmətləri və radio tezliklərindən istifadə üzrə tariflərin müəyyən edilməsi Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə həvalə edilib. Bu barədə bu gün Azərbaycan prezidenti İlham Əliyevin imzaladığı Rəqəmsal İnkişaf və Nəqliyyat sahəsində tariflərin və xidmət haqqlarının tənzimlənməsinin təkmilləşdirilməsi ilə əlaqədar prezidentin bəzi fərmanlarında dəyişiklik edilməsi haqqında fərmanında əks olunub. Hər mana görə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yeni tarifləri İqtisadiyyat Nazirliyi və Maliyyə Nazirliyinin rəylərini nəzərə alaraq 6 ay müddətində təsdiq edib Azərbaycan prezidentinə məlumat verməlidir. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən yeni tariflər təsdiq edilənədək mövcud tariflər öz hüquqi qüvvəsini saxlayacaq. Qeyd edək ki, indiyənədək tariflər qanunvericiliyə uyğun olaraq müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilirdi. Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.